Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan. Mən Maksud Mahmudov, bugün bir məqama toxunmaq istəyirəm. Deməli, mən bugünkü çıxışım, müraciətim daha doğrusu, Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevədir. Kamran Əliyev, mən sizi şəxsən tanımıram. Haqqınızda da bir söz deyə bilmərəm, sizlə rastlaşmamışam. Mənim bugünkü gün bütün çıxışlarım və media müraciətlərim Azərbaycan Respublikasında hansı nazirlərlə mənim iş birliyim və hansı məmurlarla iş birliyim olub, onların haqsızlıqları barəsində olub. Amma mən bəzi məqamlara toxunmaq istəyirəm. Deməli, mən tutulmamışdan qabaq Ukraynada 2020-ci il 6 ay bundan qabaq mən belə bir köhnə quldur, baş prokuror, şərəfsiz, beqeyrət, Karalov Dusya oğlu Zakirə müraciət ünvanladım ki, onun işlədiyi dövrdə köhnə Bakı şəhər prokurorluğunda Vaqif Süleyman adlı bir müstəntiq, baş müstəntiq. O vaxt yəqin siz də bilirsiniz ki, Bakıda Səlyan 32 ünvanında yerləşən bütün kimi ki torpaq sahələri var idi, hamısını çağırıb dindirirdilər. Bu Vaqif Süleymanovun caynağına mən də düşdüm. Mənim nə taksirim var ki, mən oradan torpaq almışam, pupçalı torpaq almışam. Bax, mən qeyri-qanuni nə iş görmüşəm? 2 torpaq, 24 çox torpaq sahibi. Həmin bu şərəfsiz, vicdansız Vaqif Süleymanov məni çağırdı Bakı şəhər prokurorluğuna. Qayıtdı, sən qeyri-qanuni almışsan. Haçandan notarialla alqı-satqı olan pupça qeyri-qanuni olur. Ora bura çox çərçöyürdən sonra qayıtdı ki, 38 min, alver elədi, 50 mindən düşdü aşağı, 38.500 dollar məndən şəxsən əlbəl pul aldı. Aldı ki, vəsə, çıx gel, yoxsa sənə kupça oylar verəcək. Mən ödədim, özün deyəcəksən ki, dur, rüşvət verim, sən qətiyyən yox. Karalovun dövründə, bəlkə də bu günləridir, mən bilmirəm, Azərbaycandan xəbərim yoxdur. Karalovun dövründə prokuraturiya düşən adam hansı elə belə çıxmışdı, heç biri. Deməli, mən bu pulu ödəyəndən sonra dedi, get, səninlə işim yoxdur. Mən, məndən gözəl bilirsiniz mənim başıma gələnləri. Mən bu haqsızlıqları görüb Azərbaycandan çıxıb Ukraynaya üst tutub sığınacaq almağa gələndə, evdəkilərin bu torpaq bilirlər ki, mənim evim, eşiyimi, hər şeyimi məni bu rejim əlindən aldı. Satıb bir yer almaq üçün gördülər ki, bu kupçaları ləğv olunub. Mən bu haqda Karalova belə video müraciət elədim. Müraciət elədim ki, ay şərəfsiz, ay quldur, işçin başıma boyun açıb. Müraciət eləməmişdən qabaq, Bakı şəhər prokurorunun birinci mavini, Oktay Əsədovun kürəkənin köhnə spikeri. Mehmandır, nədir, ona əl telefonuna yığdım, gedim mənə kömək elə, mənim qulağıma adboy verdi. Dedi, yox, ged özün bilərsən. Amma mən vətəndaşam da, vətəndaş əgər ağız açırsa, niyə küçələrə salırsınız? Neynəməliyik? Sonra deyirsiniz ki, necə prezidentimiz İlham Əliyev deyir, şikayətlər gəlir, çatmır. Yığmışam da zan prokurora, deyir, gəlib çatmayıb. Çox gözəl. Məni deyərsiz ki, kim səni Vaqiflə tanış elədi? Qabar mənim bir yaxın dostum var idi, Yasamar rayonunda sahibəli, indi pensiya çıxıb. O tanış elədi, dedi, ay Maksud, ged yanına, demə, halqaca başıma belə bir iş gəlib. Gül, bu boyda bir ətək pul verib torpaq almışam, indi torpağımı əlimdən alırlar. Getdi, danışdı, elədi, düzdür, pul söhbətinə o girmədi, böyücə şəxsin elədi. Gəldi 38.500, Vaqif Süleymanovun Moğxanında, Bağeynin yanında əlbəl pul verdim, ağ ciplə gəlmişdi. Pulu çıxartdım, verdim, dedi, çıx gel. Aqqarsa bu məndən pul alır, yiyib, qupçamı da ləğv edir, çox gözəl. Deməli, Vaqif Süleymanov, mən eşitdim ki, Toz rayonuna gəlib, adı müstəntiq. Mən yığdım, bugünkü gün sizin maviniviz, Elçin Mamedov. Mənə düzdür, yaxşı qarşıladı, adam üstəlaq telefonla çox gözəl qarşıladı. Dedim, Maksud, mən ona başa salaram, sənə pulu versin. Mən eşitdiyimə görə bu günləri həmin sizin birinci zan prokurorunuz, həmin o Elçin Mamedovdur. Buradan və sizə Kamran Əliyev və Elçin Mamedova üst tuturam. Ax, siz mənə Elçin mənim telefonda dediniz ki, bu haqsızlıq aid olacaq. İndi bu günləri siz Azərbaycan Respublikasının birinci mavinisiniz. Siz o yerə gəlmişsiniz ki, həmin o yerdə Rüstəm Usubov kimi cinayətkar quldurlar otururdu. Mən sizi də tanımıram. Bəlkə siz yaxşı adamsınız, haqqınızı bilməmişəm. Mən bilmədiyim adamı yıxıyara, başını kəs, söz deyə bilmənəm. Səhv olsanız Kamran Əliyev, sizin haqqınızda da danışaram. Elçin müəllimin haqqında Mamedovun danışaram. Amma bugünkü gün
Özünüz bilirsiniz ki, mən əmlak komitəsi döyürəm, belə kupçalar alım. Qanun şəkildə notarialla mən aldı-sat edib kupça almışam. Bunu Bakı Şəhər Prokurorluğu çağırıb ləğv eləyirsə, gözəl, ləğv elədi. Yaxşı, bu Vaqif Süleymanov bugünkü gün mənim pulumu yiyir 38.500 mi? Niyə onu çağırıb demirsiniz? Video görün, mən Azərbaycana gələ bilmərəm, mənə artıq siyasi sığınacaq veriblər. Bir görüntülü eləyim, mən səfəm ya düzəm. Nə var, nə var ki, sahibəli mənlə tanış eləyib. Sahibəlini Karalov'un dövründəki prokuratura aparır Yasamar rayonu 26-cı polis bölməsinə. Başlayırlar ona əziyyət verməyə ki, sahibəlini. Niyə görə Maksud Mahmudova kömək eləmsən? Nə kömək eləyib? Mənə nə kömək eləyib? Buradan üzümü tuturam sizə Kamran Əliyev, sizə. Azərbaycan Respublikasının baş prokuroruna. Üzümü tuturam Elçin Mamedov sizə. Sizin əl telefonunuzla danışdım. Bəli, dediniz mən danışacağım Vaqiflə, qoy pulları versin. Mən həbs olundum, 6 ayda içəridə yatdım, Ukraynada çıxdım bayrı. Mənim pullarım nə oldu? Respublika prokurorluğundan o vaxt Zeyn adında birisi güya işi maraqlanırdı, mənə də zəng elədi, Ukraynaya çıxdı. Bəli, sənə haqsızlıq olub, hər bir şeyinə çatacaq. Bu necə ola bilər? Vaqif Süleymanov kimi quldullar prokuror orqanında işləyəcək, bizim taxsırımız olmuyor mu? Saxta ittihamlarla bizə hər bir iddiamları siz yapışdırırsınız. Bir aid eləyin də, mən qılıncıb Kamala, o məndən bir məktəbdə oxuyub. Qılıncıb Kamala da zəng elədim. Dedim, Kamal səsimi eşitdi, ad boy verdi. Amma məni qulaq astı Elçin Mamedov. Bir də mənə qulaq astı o mehmandır, nədir? Oktay Əsədovun kürəkəni, o ad boy verdi. Yo, yo, məni bu söhbətlərə qatma. Necə qatmayım? Kamran Əliyev, necə qatmayım? Elçin Mamedov, bugünkü gün siz zamprokuror respublikasınız. Kamran Əliyev, siz Azərbaycan Respublikasının baş prokurorsunuz. Bu Vaqif Süleymanov kimi şərəfsizlər prokuratura orqanda işləyənlərdən şikayət edirəm. Prezident çıxır oradan deyir ki, şikayətlər mənə çatmır. Necə çatmır? Açıq aydın efir vasitəsilə sizə mən müraciət edirəm ki, bu quldur məndən 38.500 dollar alıb mənə kömək elə ginə. Niyə? Niyə çağırıb dindirmirsiniz? Mən yalan deyirəmsə, sahibəni çağırın. Yalan deyirəmsə, onun bağ evində harda mən ona o Vaqif Süleymanova pul vermişəm. Deməli, eşitmək istəmirsinizsə, onda deməli, hansı biz demokratik dövlətdən danışa bilərik, danışa bilmərik. Sizdən bir daha xahiş edirəm, araşdırın və mən qoymaram onda mənim pulum qalsın. Vaqif Süleymanov kimi şərəfsiz vicdansızlarda mənim pulum qalsın. Mən o pulu alaram, yetim yesirə paylayaram. Nəyin ki Vaqif Süleymanov kimdə olanlara? Bir şəhid ailəsi bir ev alaram. Özümün evim yoxdur, yarı pulunu özümə götürərəm, balalarımı ev alaram. Belə də olmaz da. Hörmətli Kamran Məlim və Elçin Mamedov, siz bugünkü gün böyük vəzifəyə gəlmişsiniz. Vaxtı ikən siz həmin o Vaqif Süleymanovun rəisi idiniz. Çox yaxşı məndən danışdınız, amma bir aqibət olmadı. Belə çıxır ki, prezident də deyir ki, mənə şikayət çatmır. Mən ki, sizlərə çıxdım əl telefonunuza, promoy zəng elədim. Xahiş edirəm. Bu haqsızlıq Vaqif Süleymanov kimi şərəfsiz prokuraturada işləyən, şərəfsiz, beqeyrət, vicdansız prokuror işçiləri oradan azad olunmalıdır. Mənim bu açıq temalı şikayətimi bir axırına çıxarsınız ki, belə olmaz, belə haqsızlıqlar olmaz. Sizdən mən əvvəl xahiş edirəm və tələb eləyirəm. Kamran Əliyev, Elçin Mamedov, mənim bu şikayətimə dəqiq araşdırılıb baxılsın və məndən alladıb alınan pullarım geri qaytarılsın. Sağ olun.